cərimə xalı verildi gimnasta. Həm gimnastın, həm də alətin qırmızı xətti keçdiyinə görə. Bəli, hakimlər Polşa gimnastlarına güzəşdə getmədilər. Əlbəttə, burada heç kim tələb eləmir də ki, gimnastlara müəyyən imtiyaz verilsin, güzəşdə gedilsin. Amma hər halda kompozisiyanın ümumi ruhuna, ahənginə görə məncə daha yüksək bal vermək olardı. Sözsüz ki, bu da Polşa komandasının təsnifat mərhələsinə keçməsinə bəlkə də imkan verməyəcəkdi. İndi isə Norveç komandası öz kompozisiyasını nümayiş etdirir. Norveç gimnastları öz çıxışlarını başa vururlar. Nora Joana Isfeld, Josefina Langmoen, Naomi Peters, Emily Skelstad və Tess